Dərnəgül ərazisində torpaq almış qazilərlə Azərenerji işçiləri arasında qarşıdurma yaşanıb. Nəticədə bir qazinin halı pisləşib və hadisə yerinə təcili yardım çağırılıb. Hadisəyə görə qazilər yolu bağlayaraq etirazlarını bildiriblər. Təfərrüatlar video reportajda. Gör sənin əskərinlə necə davranırlar, can prezident. Bu şəxs, o şəxsdir ki, o qazidir ki, bunu 4 gün morqda yatıb. Bu medalı şəhidə verilən medaldır. Şəhidlik medalıdır, can prezident. Gör sənin əskərinə günə qoyurlar, can prezident. Xahiş edirik, özünüz bir tədbir görəsiniz, biz sizə inanırıq. Bir dədirli olun, buyurun, o açılacaq. Ne işim bile? Ha, şimdi Cənab Prezidentə biz müraciət edəcəyindi və mən həmin məmuru şəxsən adını çəkəcəm orada ki o məmura kim ixtiyar verib, o cəsarəti kimdən alıb ki Cənab Prezidentin adından istifadə edir. Kimin cəsarəti var Cənab Prezidentin adından istifadə edir? Var sizin, var mənim, var burdakilərin. Kimsə kimisə adından istifadə edə bilərmi? O məmura kim haqq verib ki, deyir ki, Cənab Prezident deyib ki, gedin qaziləri çıxarın oradan. Mən belə bir məmur tanımıram. Tanıyırsınız, tanıyırsınız. Mavi kimdir, birinci mavi, keçəl. Ərzərdə siz yazıb göndərsiniz, polis üstə işe gedin. Polisə yazıblar ki, qazilər burada maxana siyatörədir. Polisə gəldi, bax, söylədi. Və bunların başına daş tutsun, hanı maxanaşı? Polis rəisinin mavini buradadır, kim yazıb olar maxana siyatörədir? Gəlçin, çağırıram, mən axşam dediyi sözlər deyilmişsə. Çağırıram. Cənab Prezident tapşırıq verib göstəriş edib. Gözləyir Cənab Prezident bu baxmaq lazımdır. Bir dəqiqədə müəllim, Allah qoyub bir dəqiqə. Mən belə danışıram, eşitmirəm. Eşitmirəm. Onun qulağında çağırığı var, eşitmir o insan. Ona görə yüksək səslə danışır. Mən öz səsimi eşitmirəm, ona görə. Mən kimsə səsinə qışqırmıram, mənim o mədəniyyətim var. Ailə tərbiyəsi görmüşük hamımız, narahat olmayın. Burada kimsə də vəzifəsindən sui istifadə eləməz. Burada vəzifə önəmli deyil. Burada önəmli olan odur ki, qulaq asın. Mən polis rəisiyəm, mən polis başlayatıyam. Mən də prezidentin şəxsən təşəkkür verdiyi erməni generalını öldürən oğlanam. Bu hamı tanısın, bildinizmi? Mən özümü xidmətimə görə burada özümü cırıb dağıtmıram. Mən bu, hamı burada gördüyünüzün hamısı, hər biri bir qəhrəmandır. Siz də bir qəhrəmansınız, hamı öz işində bir qəhrəmandır. Çünki çatır sizə. Ona görə deyirəm ki, kimsə burada özünü nəsə edəmək. Burada bu vəziyyəti yaradan, narazı kütləni yaradan, xalqla ordunun arasında maxanaşıya törədən məhz siz məmurlarsınız. Azər işığın işçiləri... Bəli. Bəli. Azər enerji olsun. Qardaş, bir ölkədə iki dənə şey var. Azər işıq, Azər enerji. Təbib səhiyyən azərəyir. Qardaş, pul yersiniz, ne necəsiniz? Abiyyətlər əllərindən Allah qazilərinin özlərində üstünə azərə enerji töküblər. İki abiyyət bizimdir. Thank you.
Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.